Olamaqdan. Xəstə o qədər soyuq nətə də. Oy, onu da deyəcəm. Şuşanın icra hakimiyyəti var. Bayram Hacıyev. Bayram Səfərov. 18 ildir burdayam. Bircə dəfə gəlib burada rəhmətli kişi var idi. Əvəz. Onunla bu Şuşada güləşməyin çəki danışdı, çıxdı getdi. Demədi ki, deyir mənim Şuşalılarım burada yaşamır. Bura məni maraqlandırmır. Bayram Səfər. Onu o kresloya niyə qoyublar? Mənlə maraqlanmayacaqsa. O kresloda niyə otuzdurublar bayramı? Niyə otuzdurublar? Əziyyət çəksinlər, hamısı mənə cavab versinlər. Ev versinlər. Bayram idi. Bilgədə bayramın bir villası var, 5 ailə yaşayar içində. Bayram mənim çörəyimin yeyir, çörəyim yeyir. Gəlsin haqqımı da, gəlsin versin. Desin ki, mən bu qaşqınlara baxıram. 18 ildir buradayam, hələ Bayram Səfərovu burada görürəm.